Bakının Yasamal rayonunda ağır yol qəzası baş verib. Hadisə Füzuli küçəsində qeydə alınıb. Qış parkından yolun əks tərəfinə keçmək istəyən 1955-ci il təvəllüdlü Xibara Xamimova və 1963-cü il təvəllüdlü Yevgeniya Yusufovanı motosiklet vurub. Hər iki qadın ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Vəziyyətləri ağır kimi qiymətləndirilir. Faktı Yasamal rayon polis idarəsinin əməkdaşları araşdırır. Nurlan Rafiqoğlu, Zamiq Aslanov, APTV.